2024-cü il fevralın 7-sinə təyin edilmiş növbədən kənar Azərbaycan Respublikası prezidenti seçkilərinin yüksək səviyyədə təşkil olunub azad və ədalətli keçirilməsi, eləcə də müxtəlif statuslu seçki subyektlərinin maarifləndirilməsi məqsədi ilə ardıcıl və sistemli şəkildə geniş miqyaslı tədbirlər gerçəkləşdirilməkdədir. Mərkəzi Seçki Komissiyası Daxili İşlər Nazirliyi ilə birgə layihə çərçivəsində yanvarın 9-undan etibarən regional seminar müşavirələrə başlayıb. Prezident seçkilərində polis əməkdaşlarının xidməti fəaliyyətinin daha da təkmilləşdirilməsinə həsr edilən tədbirlər də dairə seçki komissiyalarının sədrləri və polis orqanları nümayəndələrinin iştirakı nəzərdə tutulur. Seminar müşavirələrdə Mərkəzi Seçki Komissiyasının üzvləri, komissiya katibliyinin əməkdaşları və Daxili İşlər Nazirliyinin müvafiq qurumlarının nümayəndələrinin prezident seçkilərinin hazırlanıb keçirilməsi proseslərində polis əməkdaşlarının qanunvericiliyi ilə müəyyənləşdirilmiş rol və vəzifələri barədə müxtəlif mövzularda çıxışları dinləniləcək, təqdimatlar və müzakirələr aparılacaq. İlk seminar müşavirə 2024-cü il yanvarın 9-unda Bakıda keçirilib. Maarifləndirmə tədbirləri növbəti mərhələdə yanvarın 12-sində Gəncədə, 14-ündə Şəkidə, 16-sında Şirvanda və 18-ində Naxçıvanda keçiriləcək. Xatırladaq ki, qarşıdan gələn seçkilərdə polisin xidmət fəaliyyətinin daha da təkmilləşdirilməsi və məlumatlılıq səviyyəsinin yüksəldilməsi məqsədi ilə Mərkəzi Seçki Komissiyası Daxili İşlər Nazirliyi ilə birgə polis əməkdaşları üçün yaddaş kitabçası da hazırlayıb və adəti üzrə çatdırılıb. Rəşid Qarayev, Çingiz Abdullayev, Səs TV.